Uğurlu olsun İqbal bəy. Çox sağ ol. Obamıza xoş gəlmisiniz. Çox xoşdur. Mən öyrənmək istəyirəm, yəni daha çox şəhərdə olan insan kimi. Bax, çöldə, burada, doğada siz bu fəsillərin ayrılmasını görürsünüz, hiss edirsiniz. Şəhərdə bu hiss olunurmu? Şəhərdə qətiyyən hiss olunmur. Şəhərdə nəyə hiss olunur? İnsanlar gödəkçəni çıxardırlar, plaş giyirlər, papaq taxırlar və restoranların şüşələrində buxar əmələ gəlir. Maşınların tütüsü gözə görünür, hansı ki biz yayda onu görmürdük, qışda onu görürük. Yəni biz onu hiss eləmirik. Şəhərdə yaşayan adam onu hiss eləmir. Amma təbiətlə vəhdət olanda hiss eləyirsən bu rəngləri, bu əsrarəngiz rəngləri hiss eləyirsən, daha doğrusu hiss eləməyə çalışırsan. Çünki şəhərdə yaşadığıca insanların hissləri istəyir göz, istəyir qulaq, hətta dad bilmə də belə onlar kör çalır. Doğru. Bu ocağın üstünün tütüsü, onun qoxusu, təbii quru çırpıların burada yanarkən yayılan ətri insanı təbiətə qaytarır, insanı hardan ki doğulmuşdu, hardan ki yaranmışdı, sanki ora qaytarır. Belə bir sualla müraciət eləmək istəyirəm, bütün əhmətlə belə bir sualı yönləndirmək istəyirəm sizə. Siz belə deyək də, Azərbaycanın tanınmış nəsillərinin birinin yetirməsisiniz. Məmmədəliyevlər Azərbaycan üçün, Azərbaycan xalqı üçün, Azərbaycan toplumu üçün çox önəmli bir soydur. Bir soy adı daşıyıcısısınız və İqbal Məmmədəliyev deyəndə artıq onun arxasındakı o örnək adamları, o aldığı deyək ki, öyüdləri istər-istəməz təxmin eləyə bilirsiniz. Sizin yetişdiyiniz ocaq çox gözəl bir ocaqdır və oradan çox sağlam insanlar yetişib. Mən niyə buradan başladım? Çünki hər birimizin şəkillənməsində doğulduğumuz yuva, ev, mühit, ailə, o ətraf çox önəmli rol oynayır. O mənada ki, biz istər-istəməz örnək aldığımız insanlar əslində yuvamızdakı, evimizdəki, elimizdəki insanlar olur. Bax, sizin ilk öyüdlərinizdən başlayaq uşaqlıqdan. Necə oldu İqbal Məmmədəliyev yetişdi və hansı öyüdlərlə? Bax, buradan başlayaq, evdən başlayaq. Evdən başlayaq, deyim. Mən birinci qadağa öyüdləri ilə yetişmişəm. Yasaqlarla? Yasaqlarla. Bu olmaz. Olmazların sayı onlardan daha çox idi. Çox sadə şeylərdə. Böyüyə əl uzatmaq olmaz. Masa arxasında oturanda masaya birinci əl uzatmaq olmaz. Böyüyə heç vaxt sabahın xeyir demək olmaz. Böyüyün qarşısında əli cibində dayanmaq olmaz. Və s. və ilə axıra. Və bunları da babam haqq dünyasında olan Məmmədəliyev. Uşaqlıqda biz onu heç sevməzdik. Çünki həmişə bizə qadağalar qoyurdu, yasaqlar qoyurdu. Amma zaman keçdikcə mən onu dərk edicə onu sevməyə başladım. Və gördüm ki, onun yasaqlarının əsasında biz formalaşmışıq. Və indi də biz onu uşaqlarımıza, övladlarımıza təlqin edirik. O çətinlikləri gördüyünə görə bizə də sanki nə vaxtsa çətin olan vaxt biz özümüzü necə aparmalıyıq deyə onu bizə aşılayırdı. İstəyir yemək, qidalanma məsələsində, məsəl üçün, artıq şeyləri qoymazdı ki, bu mənasız bir şeydir, bunu yeməyin. Bunun heç bir xeyri yoxdur bədənə, özü həkim idi deyə, çox yaxşı bilirdi. Ondan savayı, 90, mən çox uşaqlıqdan danışmayayım, qayıdım, belə deyək, yetkinliyi dövrünə. 96-cı ildə mən universitetə qəbul olanda, İncəsənət Universitetinə, babamla bizim dostluğumuz başladı. Sanki mən onda kişini kəşf elədim. Çox təəssüf ki, 97-ci ildə mən onu yeni kəşf elədiyim bir dövrdə, o dünyasını dəyişdi.
Amma Allah rəhmət eləsin. Ölənlərə rəhmətlik. Amma onun dediyi hər kəlmə mənim qulağımda bir sırğa oldu. Və belə ki mən ondakı soy kökümü kim olduğumu dərk eləməyə başladım. Mən özüm özümə qadağalar qoymağa başladım. Nəyə görə? Mən əgər o nəslin, o soyadın üstünə bir damcı da olsa, bir qırıq bir əlavə eləyə bilməyəcəyimsə, ən azından o adı qorumalıyam. Ən azından o soyadı qorumalıyam deyə özüm özümə qadağalar qoymağa başladım və deyim ki, bu qadağalarla, bu yasaqlarla mən heç şəhərdə yaşayan normal gənc həyatı yaşaya bilmədim. Onlar sanki məni biraz yaşlandırdı, daha irəli apardı və mən bu ilə də fəxr eləyirəm. Çox gözəl bir duyğudur. Atasla bağlı, atas çox tanınmış bir musiqiçidir, bir ustaddır. Vamiq Məmmədəli, bu adam Azərbaycan muğam sənətini çox böyük əməyi olmuş, çox böyük işlər görmüş insandır. Onunla münasibətiniz də bilirəm ki, məsələn, mən sizin ailəvi də bir dostluğumuz var və mən onunla davranışınızı müşahidə eləmişəm, rejissor olduğum üçün o izləmləri eləyirik, ikimizdə də bu var. Məsələn, onunla münasibətləriniz çox belə qəribə bir hörmət və eyni zamanda səmimiyyət və eyni zamanda dostluq. Yəni, ata oğuldan çox daha çox dost kimi görürəm sizi. Amma o dostluğun içində də çox ciddi bir hörmət var. Atazla, atazın verdiyi öyüdlər necə idi? Mən çox maraqlıdır məsələn. Bir müəllim teatr tamaşasından çıxarkən bir tələbəsinin gödəkçəsini tutur geyindirmək üçün. Tələbə matematik, müəllim neynirsin, müəllim neynirsin? Əlini atır geyinməyə, deyir, ədəbsiz, mən sənə ədəb öyrədirəm. Sənə öyrədirəm. İndi bizim dostluğumuz oyla başlayıb ki, mən ailənin ilk övladı olduğuma görə, atamın hətta o vaxt ki, Üzeyir Hacıbəyovanın Azərbaycan Dövlət Konservatoriyasında tələbə olduğu vaxtlar mənim yadımdadır, 80-ci illərin əvvəlləri. Məni ora imtihan vaxtı aparardı. Hətta bəzi müəllimlərə də deyirmiş ki, bəs mən uşaqla gəlmişəm, xahiş edirəm, məni birinci buraxın, evə tez getməliyəm. Bütün məclislərdə, dostları ilə olan görüşlərdə, o dövrlərdə mən iştirak eləmişəm. Ta elə indinin özündə də bəzi görüşlər olur ki, mənə deyir ki, sən də gəl. Sən də gəl, filankəs olacaq orada, filankəs olacaq, sən də gəl. Ki, maraqlı söhbət olacaq, nəsə öyrənmək üçün. Bizim dostluğumuz, mən deyim ki, uşaqlıqdan başlayıb. Və bu dostluqla da paralel olaraq bizim aramızda tez-tez fikir ayrılıqları olur. Bu o demək deyil ki, mənim atam hər dəfə nəsə deyirsə, mən onunla o an razılaşıram. Bunu özü də çox yaxşı bilir. Bəzən çox ciddi mübahisələrimiz olur. Daha netləşdirsək, məsələn, atazın hansı belə qızıl sözü olub ki, məsələn, siz onu heç vaxt unutmazsınız və o sizin bir irəlini görməyinizdə daha çox ətkili olub, daha çox kömək eləyib. Məsələn, belə bir söz ki, ona qulağıma sırğa elədim, bizdə belə bir deyim var. Məsələn, belə öyüdlərindən varmı? Bizim izləyicilərimizdən paylaşmaq. Valla bu an əslində deyil. bir neçə öyüdü var. Bu an ağlıma gələn o oldu ki, bax biz elə bir ölkədə yaşayırıq ki, bu ölkənin əhalisinin 100%-i türk deyil. Ləzgi var, Talış var, İngloy var, Çaxur var, Kürd var. Mənim atam heç vaxt o ayrı seçkiliyi evdə yaratmayıb. Bax, bizim atamın Kürt dostu da var, Talış da var, Ləzgi da var, Udin da var. Bizə birinci insanpərvərliyi öyrədib. Tolerant.
tolerantlıq öyrədib. Hansı ki indi son illər bu söz daha çox populyarlaşıb. Dözümlülük deyirlər. Əks tərəfi dözümsüzlükdür. Mən buna insanpərvərlik deyərdim. Belə deyim. Bir də müəyyən xoşa gəlməz məqamlarda, müəyyən xoşa gəlməz münasibətlərdə o qədər önəm verib özünü yorma deyib ki, bəd rəng də bir rəngdir. Maraqlıdır. Bax, mənim bu misal bu öyüdlərdən biridir ki, bir neçə öyüddən biridir ki, mənim həyatımda xüsusi önəmi var. Sizin soyuzda əmimiz də var idi. Allah rəhmət eləsin. O da çox böyük bir insandı və onunla da hər halda təmasların olub, ondan da aldığın ya da digər əmirlərin, digər məsəl üçün dayılarından və soyuzdakı başqa axsaqqallardan aldığınız hansı öyüdlər var? Əmimlə bağlı danışmaq istəyərdim. Bu acımız yaxın keçmiş olduğuna görə biraz kədərləndim. Öyüd, bəlkə də bu an yadıma sala bilməyəcəyim. Çünki hələ hər şey istidir. Əmimlə musiqi zövqü öyrənmişəm. Əmimdən şairlərimizin yaradıcılığına peşəkar yorumlarla baxış öyrənmişəm. Məhəmməd Füzuliyə, Seyid Əzim Şirvaniyə, Firdovsiyə. O, olurdu ki, hər şairin orijinal beytlərini öz yazdığı dildə, ərəb dilində, fars dilində deyib onun açmasını verirdi. Hətta biz Seyid Əzim Şirvanini Azərbaycan dilində oxuyuruq. Onun nə olduğunu başa düşmürük. Hara necə deyərlər, bir daş atdığını peşəkar filoloq bilir. Və mən deyərdim ki, şairlərimizin Seyid Əzim Şirvanini əmim Məhəmməd Füzulidən sonra Azərbaycanın ən böyük dahi şairi hesab edirdi. Onların misralarının hamısı mənim üçün öyüddür. Musiqi, muğamlarımız, yəni çoxu Vasif Məmmədəliyevi yalnız xalq musiqisini dinləyən, onu anlayan, onu izah edən biri kimi görür. Mən uşaq idim, biz bir həyətdə yaşayırdıq Kürdəxanada. Sultan Hacıbəyevin Karvan əsərini qramofon valında əmim qoyardı, bir saat təkrar-təkrar onu qulağa sardı. Mozartın əsərlərindən qulaq asardı, qramofon valını. O vaxtı kompakt disklər yox idi. O, mən görürdüm, pəncərədən baxırdım ki, əlini qoyub arxasına, bax belə, otaqda bir dünyaya dalmış kimi oyana gedib. Sözümün əvvəlində də vurguladım, o soyuz o qədər doludur ki, yəni oradan söhbət elə bitirsə, mövzu bitirsək. Amma biz buradan çıxaq, evdən bir çıxaq, gələk məktəbə. Gələk. Məktəbə və həm orta məktəbə, həm ali məktəbə bizim müəllimlərimiz vardı ki, bizim yaşamımızı çox ciddi etkiləyiblər, çox ciddi bizi yönləndiriblər, çox ciddi istiqamətlərdə. Bax, müəllimlərimizi xatırlayaq, bizim ustadlarımızı, öyüdçülərimizi xatırlayaq. Mənim həyatımda yeri olan mərhum rejissorumuz Faiq Zöhrabov. O dövrdə yadınızdadır, tədris teatrının direktoru idi. Axı, televiziya rejissoru onda təhsil alırdım. Amma Faiq müəllimlə bizim o qədər türklər demişkən frekansımız tuturdu ki, biz onunla tələbə müəllimlə eyni dalğada idik. Eyni dalğada onunla dostluq edirdik. Hətta evinə gedərdik, dəvət eləyəndə o gələrdi. Faiq Zöhrabov məni musiqili teatr aktyorlarına kurs rəhbəri idi. Məni dəvət eləyirdi ki, gəl bizlə bir yerdə işlə. Və mən könüllü olaraq onun kursunda, orada Qədir Hüseyin İsmayılov yəqin yadındadır, Gülyanaq Məmmədova hazır görkəmli müğənnimizdir, onların kursu idi. Yanlış xatırlamıramsa, biz sizinlə
Tələbə vaxtı bu kamera zarafatları falan çəkirdi. Bir dəfə gedib tədris teatrında da çəkmişdi. Çəkmişdi orada. Damın üstünə. Çəkmişdi. Yadıma düşdü. Ora, indi adını çəkmək istəmirəm. Hayf, o ənənə pozuldu. Bu saat çox təəssüf verici məqamdır ki, biz birini qoyub birinə keçirəm, amma qaydacıyam ora. Mən indi öz övladlarıma göstərə bilmirəm ki, bax, mən burada oxumuşam. Bax, mən bizim universitet burada olur, olub, hansı ki yoxdur indi. Bəli. Tədris teatrı yoxdur indi və o adamlar da yoxdur. Faiq müəllim özü Leninqradda teatr rejissorluğunu bitirmişdi. Mən onun kursunda rejissor assistenti kimi könüllü fəaliyyət göstərirdi. Musiqi tərtibatçısı kimi, hətta aktyor kimi də onun tamaşalarında oynamışam. Hətta mənə bir tamaşanın bir pərdəsini qurmağa da, səhnə mizanını verməyə də mənə şərait yaradı, mən onu eləmişəm. Mənim incəsənətə bağlanmağımın ilk səbəbkarı Faiq Zöhrəb oldu. Mənim üçün ideal insan, baxmayaraq ki, teatr rejissoru idi, yəni bizim sahələrimiz fərqli idi, Faiq müəllimdir. Sonra da mənim kurs rəhbərim. Məni sonra da baxmayaraq ki, o televiziya rejissorluğunun kafedra müdürü idi, mənim kurs rəhbərim idi. Amma o əski sənədli film rejissoru idi, Musa Bağırov. Mən televiziya rejissorluğunu bitirəndən sonra getdim, televiziya verilişləri çəkdim. Amma bir neçə ildən sonra mən sənədli filmə gəldim. Məndə, bax, belə görünür ki, o toxumları əkən Musa Bağırov olmuşdu. Xasiyyət ümumiyyətlə siz unutmamağı sevənlərdənsiniz. Nəyə, heç nəyi unutmursunuz və hər şeyi arxivləşdirməyi çox sevirsiniz. Və sənətli filmlərə meyilli olmağı, sənətli film rejissoru olmağı və əslində elə bunun alt yapısı da əslində sizdə var. Çünki tarixə çox qəribə bir önəm verməyiz. Yaşadığınız hər günə, ətrafınızdakı insanlara, onların həyatlarına çox dəyər verən adamsınız. İqbal bəy, bax, sizin neçə illərdə televiziya rəhbərisiniz və rejissorda işləmişsiniz televiziyalarda, amma televiziya rəhbərisiniz. Yetərli qədər artıq, yanılmıramsa, 10 ilə... 10 il. 10 il. 10 ildən yaxındır. Biraz çoxdur. Bax, mənə maraqlıdır, öz yetişdirdiyiniz adamlara, öz sizlə işləyən iş yoldaşlarınıza, nə kimi, məsələn, bir televiziyacını yetişdirəndə onlardan ən çox ciddi tələbləriniz nə olur? Onlara hansı öyüdlər verirsiniz, özəlliklə gənclərə? Şəxsiyyət olmaq, birinci növbədə. Birinci növbədə mən şəxsiyyət olmağı aşılamışam insanlara, əməkdaşlara. Mən televiziya rəhbəri olduğum dövr ərzində, indiyə qədər, daha doğrusu, 2009-dan indiyə qədər, televiziya əməkdaşlarını heç bir kütləvi tədbirlərdə kütlə kimi fəaliyyət göstərməyə qoymamışam. Bilmirəm, bəlkə bu səhvdir, bəlkə bu səhv düşüncədir, yanlış düşüncədir. Mən onu qoymamışam. Deyək ki, bir törəndir. Deyək ki, Dünya Azərbaycanlarının həmrəylik günü rayon səviyyəsində qeyd olunur. Haydi, hamımız tədbirə söhbəti olmayıb. Hamı nə vaxt edə bilər? Yalnız öz işi ilə operator kamerasını götürəcək, müxbir mikrofonu götürəcək. Mən onlara aşılamışam ki, siz kütlə olmayacaqsınız, siz kütlənin yönəldənsiniz. Bilirsiniz, biraz geri qayıdım. 2000-ci il mən Lider televiziyasının quruculuğunda rejissor kimi iştirak eləmişəm. 2005-ci ildə İctimai televiziyanın quruculuğunda yenə də rejissor kimi iştirak eləmişəm. Bu artıq üçüncü televiziyadır ki, üçüncü mənim üçün böyük bir sınaq idi ki, mən burada direktor kimi iştirak edirdim. Mən iki televiziyanın quruculuğunda istər idarə etmə yanlışlıqlarını, istər münasibət natarazlıqlarını görmüşdüm. Kollektiv münasibətlərdə o təzadları görmüşdüm. Mən çalışdım ki, burada onu olmasın. Nədən narazı qalmışdımsa,
hansı direktordan narazı qalmışdımsa, mən onları eləməməyə çalışdım. Valla, mən də bugün iş yoldaşlarıma deyirəm ki, mən də yəni işçi olmuşam, mən də Dövlət Televiziyasında rejissor assistent işləmişəm, rejissor işləmişəm və deyirdim ki, o vaxt mən fikirləşirdim ki, bax, mən müdür olsaydım ya da rəhbər olsaydım belə eləyərdim. Mən özümün rəhbəri necə olması istəyirdimsə, elə rəhbər olmuşam. Mən eynən, eynən. Mən istəyərəm necə rəhbərim olsun, çalışıb elə rəhbər olmaq. Çox maraqlıdır. Televiziyacı, televiziyacı kimi belə bir sual vermək istəyirəm. Bugün gənc nəsil sosial mediyaya, internetə, informasiyanı oradan almağa daha çox meyilli. Bəli. Biz ikimiz də televiziyacıyıq və ənənəvi bir televiziya standartları var və bu informasiya yayımının əslində bugün forması dəyişilib. Sizcə, məsəl üçün, əvvəl belə bir qavram var idi ki, deyək ki, çap maşını çıxdı, katiblər getdi, mirzələr getdi. Deyək ki, ondan sonra radio çıxdı, qazet çıxdı, sonra radio çıxdı, dedilər qazet gedəcək. Sonra televiziya çıxdı, dedilər radio gedəcək. İndi də deyirlər ki, sosial media var, artıq internet var, ənənəvi televiziyalar gedəcək. Siz bunu necə dəyərləndiniz bir televiziyacı olaraq? Sizcə nə baş verəcək? Çox maraqlı sualdır. Bu, deyim ki, neçə illərdir bizi, məni düşündürən, bu sahədə çalışan adamları, menecerləri düşündürən bir sualdır. Televiziya hal-hazırda bizim televiziya, Azərbaycan televiziyası hamısını deməzdim, amma bir 60% sosial mediyaya uduzur. Baxın, bir hadisə baş verir. Bir hadisənin hal şahidi həmən onu telefonla çəkir, hansısa bir informasiya agentliyinə göndərir. O, oranın müxbiri də ola bilər, o adi şəxs də ola bilər. Çünki bu saat çox asandı. WhatsApp nömrələrini yazıblar filan, elektron adreslərini, ünvanlarını çəkdin, göndərdin ora. Televiziyada bir neçə dəqiqədən sonra, bir neçə saatdan sonra gəlir hadisə yerindən görüntülərini alır və baxırlar proqram səbətində müəyyən bir saatda qeyd olunmuş xəbərlər buraxılışı üçün onu hazırlayırlar. Amma hansı ki, ondan 2 saat qabaq mən Facebookdan, Twitterdan ya da ki, hansısa bir informasiya portalından o xəbəri əldə eləmişəm. Mənim nəyim lazım? Mən 2 saat gözləməliyəm, televiziyaya eyni şeyi, eyni materialı göstərəcək. Televiziya baş verən hadisənin, olayın hansı səbəbdən olduğunu ortalığa qoymayana qədər sosial mediyaya uduzacaq. Eynən. Mən gələcək televiziyanı deyək, televiziya, mən həmişə deyirəm, televiziya mənim cibimdə. Bu saat demək olar ki, bütün televiziya kanallarının onlayn izləmək mümkündür. Açıram, istədiyim vaxt açıram, baxıram. Gələcəkdə televiziya olacaq, amma televiziya qəbul ediciləri yəqin ki, olmayacaq. Artıq o vaxtlar ki, az qala 50-ci illərdə televizor qəbul edicisi alıb evə qoyanda deyirdi, nədir, deyir, yaxşı göstərsə atamın adını qoyacaq. İndi o dəmdəsgahla oturub ekranın qabağında ailə baxmayacaq. Hərə öz telefonunda özünə lazım olan informasiya. Televiziya individuallaşacaq artıq şəxslərə aid platformalar. Məncə də artıq televiziyalar dünyada əslində trend olaraq ixtisaslaşmış televiziyalar başlayıb fəaliyyət göstərməyə. Yəni, hər kəsin maraq dairəsinə uyğun, istəklərinə uyğun artıq ixtisaslaşmış, sadəcə, məsələn, sinema kanalları var, sadəcə idmanı ya da cizgi filmi. Ən gözəli budur, tematik kanallar olmalı. Əvvəl biz deyək ki, izləyicini yönləndirirdiksə, bugün izləyici bizi yönləndirir. Hətta izləyici özü də yayımçıya çevrilib. Yəni, bu biraz daha çətin olacaq. İqbal bəy, Çölçü Bilgə deyir ki, ətrafınızdan dayaz adamları uzaqlaşdırmadan dərinləşə bilməzsiniz. Sizin dostlarınız var. Və həm də bizim özümüzün şəkillənməsində valideynlərimiz, bizi yetişdirən adamlar, müəllimlərimiz və sonra da dostlarımız gəlir. Yəni, yaxın ünsiyyətdə, təmasda olduğumuz adamlar. Mənə çox maraqlıdır İqbal Məmmədəliyev ətrafındakı dostlarını necə seçir? Onun
seçmə o ələyi necə çalışır? Bax, mənə çox maraqlıdır. Çox dərin sualdır bu. Valla, mən bu seçim həmişə qarşılıqlı olur. Əgər bütün vacib kriteriyaları qoyasan ortalığa, bir insanın nəfsini, bir insanın necə deyim, ümumiyyətlə xasiyyətini, bir insanın alicənablığını, onun elmini, hamısını qoyasan özvə dost seçməyə, görərsən ki, sən onda yerə heç kəsinə dostluq eləməyəsən. Deyirdilər ki, dostu seçmək lazımdır, dost çox olmaz, bir olar, iki olar. Mən bu ilə razı deyiləm. Mən insanları olduğu kimi qəbul eləməyə çalışırdım. Artıq mən 40 yaşı ötmüşəm, mən artıq hər kəs olduğu kimi qəbul eləyirəm. Şəxsən bizim dostluğumuz 96-cı ildən başlayır. Nə qədər müddət? Bizim onda neçə yaşımız vardı? Mənim 17-18 yaş, 17 yaşım var idi. Biz 25 yaşa qədər çəkişib bərkimişik. Mübahisədə eləmişik. Fikir ayrılıqlarımız olub, üst-üstə düşən fikirlərimiz olub. İndən sonra, 25 yaşdan sonra kimisə kəsib atmaq olarmı? Hansısa, mənim hansısa bir nöqsanım olsa həmən kəsib atarsanmı? İllərlə qazanılmış bir münasibətdən danışırıq. Yəni... Bax, mən də, əslində mənim o qədər çox dostum yoxdur. O illərdən, gənclik illərindən çəkişə-çəkişə, bərkiyə-bərkiyə münasibətdə olduğum 5-6 insan var. Mənə çox maraqlıdır. İqbal Məmmədəliyev çətinə düşəndə, zora düşəndə, deyək ki, əhvalı pozulanda ya da nəsə bir çıxılmaz vəziyyətlərdə, çıxılmaz anlarda necə güc tapır, hardan güc tapır, özünü necə toparlayır, necə o, belə deyək də, buruğundan çıxır. Bilirsiniz, depressiya insanın elə bir ovqatıdır ki, adam özü ondan çıxmağa çalışmasa, ətrafdan 10 nəfər, 15 nəfər belə desə ona, heç bir xeyri yoxdur. Mən həmişə özümlə qalıb, tək qalıb, birinci növbədə nöqsanı özümdə axtarmışam. Nöqsanı özümdə axtarmalı, mən daha tez çıxmışam. İqbal bəy, hava soyuqdur. Mən icazı verin, mən bizə biraz qəhvə dəmləyim. Siz söhbətçə davam edin, olarmı? Var, bəlkə mən də kömək edəyim. Yox, siz narahat olmayın. Siz narahat olmayın, mən biraz ocağı da xarlayım. Siz söhbətinizə davam edin. Orta məktəbdə oxuyan vaxtı, mən də musiqi məktəbində oxumuşam. Keşkə tarı da gətirsəydiniz, İqbal bəy. Tarın üzü çox pisdir, təmirə getməlidir. Qorxuram ki, bu havada səsə çıxmayacaq deyək onun. Amma gələn dəfə nə vaxtsa olsa, bir 5 ildən sonra, çox xoş olardı əslində. Mən musiqi ilə mənfi emosiyaları, mənfi enerjini özümdən çıxara bilirəm. Çünki bu əla fikirdir. Bizim, bilirsiniz ki, bir neçə muğamlarımız var ki, biri, deyək ki, cəngavərliyi təlqin eləyir, biri baba, ata öydünü təlqin eləyir, şur muğamı misal üçün. Rast muğamı, düzgünlüyü, Bayat-Şiraz muğamı, qəmginlikdir, çahargahdır, cəngdir, döyüşmədir, savaşmadır, sinə gərməkdir. Sözlə qüvvət, Əlihan Səmədov, buradan salam da göndərək. Əlihan Səmədov qonaq gələndə mən ona bu sualı vermişdim. O da mənə eyni ilə belə bir bənzər bir cavab vermişdi ki, doğrudan. Mən də elə musiqi ilə. Mənim bir neçə dostum var ki, misal üçün, fortepianada ifa eləyən var, tarda ifa eləyən var. Peşəkar deyirlər, belə deyək də, həvəskar musiqiçilərdir. Və deyirəm ki, biz xoşbaxt adamıq ki, bir
depressiyamız olanda, bir uğursuzluğumuz olanda həmən musiqidən güc alıb. Musiqidən güc alıb və emosiyanı özümüzdən kənarlaşdıra bilirik. Siz ümumiyyətlə depressiyaya tez-tez düşürsünüz, yoxsa ümumiyyətlə axırıncı dəfə nə vaxt düşmüşsünüz, yadınızda deyil? Mən 10 ildir depressiyaya düşməmişəm, amma indi depressiyadayam. Çox maraqlıdır. Niyə? Çünki mən 10 ildir rejissor kimi demək olar ki, fəaliyyətim yoxdur. O da mən də çox ağırlanmışım. Ancaq rəhbər kimi. Management, idarəçilik mənim rejissor fəaliyyətimin qarşısını kəsib. Bax, bayaq verdiyiniz suala qayıdıram. Televiziyaların sosial mediyaya uduzması məsələsinə qayıdıram. Əslində, bəlkə biz öz işimizə xəyanət edirik. Mən də, məsələn, son filmimi elə bir 2008 ya 2009-da çəkmişəm. Düzdür, veriliş falan çəkir, amma... Mən də son filmim 2009-cu. Biz əslində, peşəmizə çox biz xəyanət edirik. Bunu aradan qaldırmaq lazım. Düzdür, indi filmlərdə bizim, misal üçün... Prodüser kimi, yapımcı kimi girişirik müəyyən məsələlərə, amma özümüzün o kamera arxasına keçməyi nəsə bilə bir... Və bu illər keçdiyicə məni qorxudur hətta. Məncə də, mən də qorxuram. Misal üçün, mən direktor olmayana qədər çalışdığım yerlərdə bizim imkanlarımız çox məhdud idi. Hər deyiləndə, misal üçün, kamera... vaxt əldə eləmək olmurdu, montaj vaxtı əldə eləmək olmurdu və yaxud da transport, nəqliyyat məsələlərini həll eləmək olmurdu. Amma bizim indi hər imkanımız var. Bax, o yadınızdadır ki, biz sizlə, məsəl üçün, adicə o zaman gənc idik. Kamera zarafatları çəkmək üçün biz gedib kiraya kamera götürdük. Bəli, çox böyük zülümlərlə, çətinliyinlə. ASTV-də o vaxtı yer alırdım mən montaj almaq üçün, çox zor. Yəni, 3 dəqiqəli orada bir şey eləyəcəyik deyə. Səhərin təbəssümü. O vaxtlar. İqbal bəy, mən heç əmin olun ki, məsələn, sizlə bu söhbətdən sonra, bu söyləşidən sonra nəsə çəkmək haqqında çox dərin düşünməyə başladım. Çünki həqiqətən də biz öz işimizə, yəni əslində işimizi görürük də, yəni rejissorluğumuza, yəni o işə, təhsil aldığımız o işə bir az Xəyanət eləyirik və bunu təcili aradan qaldırmaq lazımdır. Çölçü Bilgə deyir ki, qorxu ilə başlayır bütün ucalığa gedən yollar. Kimisi qorxuya üstün gəlir, kimisinə qorxu üstün gəlir. Öyrənmək yanlış etməkdən qorxmaqla başlar. Öz qorxularımız var, bayaq qorxudan danışdınız. İqbal Məmmədəliyev nədən qorxur ümumiyyətlə? Nə kimi qorxularınız var həyatda bağlı? Nə qorxudur sizi? Ümumiyyətlə, qorxursunuz mu nədənsə? Məni qorxudan bir şey var. Biganəlik. Nəyə, kimə, niyə? Ümumiyyətlə, biganəlik. İnsanın biganəliyindən qorxulu bir şey yoxdur. Özünüzün biganəliyimi, yoxsa toplumun biganəliyimi? Toplumun biganəlik elə bir şeydir. Bunu hara desəz yozmaq olar. İnsanın özünə biganəliyi. İnsanın ətrafına biganəliyi, insanın təbiətə biganəliyi. Çox təhlükəli məqamlardır var. Doğru, doğru. Məni qorxudan biganəlikdir. İnsanların biganəliyindən qorxursun. İnsanların biganəliyi, gələcəyin... Mən hətta indiki dönəmdə, bax, bugün biz informasiya mühitində yaşayırıq, yer kürəsinin informasiya dövründə yaşayırıq. Hər yerdən xəbər alırıq, dünyanın hər bir yerindən xəbər alırıq. Xüsusən indiki inkişaf etmiş Avropa ölkələrində çox qəribə sindromlar meydana gəlir. Və bu sindromların kökündə nələr dayanıb? Tənhalıq, biganəlik, unutqanlıq. Mən qorxuram ki, biganəlik bundan sonra rəsmən hansısa bir sindrom kimi, hansısa bir alim tərəfindən. Təmbəllik kimi. Təmbəllik əslində bir ciddi xəstəlikdir. Təmbəllik özünə qarşı biganəlikdir də. Bu özünə qarşı. O da əslində biganəlikdir. Doğru. Təmbəlliyin
əslində bir hissəsi elə bir yanəlik. Yəni, artıq insanlar da bayaq televiziyalardan danışdıq, necə ixtisaslaşmış insanlar var. Məncə, toplumun sayı çoxaldıqca, yəni biz, deyək ki, atıram məsəl üçün, bir 50 il bundan qabaq bu qədər yer kürəsində adam yox idi. Yəni, 100 il bundan qabaq bu qədər adam yox idi. İndi insanların sayı da yer kürəsində çoxalıb. Və dolayısıyla bir çox işləri də artıq robotlar eləməyə başlayır və eləməyə başlayacaq. Artıq məncə insanların özü də ixtisaslar dəyişəcək. Məsələn, bundan bağlı bir futuristik tərəfimiz də var, yəni araşdırırıq, mən maraqlarım futurizmdən çox. Gələcəklə bağlı hansı peşələr olacaq və bu peşələri ümumiyyətlə kimlər məşğul olacaq, özəlliklə proqramçılıq, özəlliklə bu bilgisayar üzərinə çox ciddi işlər olacaq. Məncə artıq insanların da, deyək ki, yetişdirdiyimiz insanların da artıq ixtisaslaşması lazımdır. Yəni, vacibdir. Beynində gərəksiz bilgilər olmasın, deyək ki, bir istiqamətdə bilgilər olsun. Amma bu əslində doğrudurmu, ya da yanlışdır? Mənim kolleksiya kitablarımı bir hissəsini dedektiv əsərlər təşkil edir. Sherlock Holmes'un çox gözəl bir ifadəsi var. Deyir ki, insan beyni boş bir çardaqdır. Özümə lazım instrumentləri yığıram. Və mən bilirəm ki, əlimi atanda hansı hardadır. Bəli, indiki dövrdə beynə lazım instrumentlər yığılmalıdır, lazımdır. İşə yarayan bilgilər İşə lazım. Yarayan bilgilər olmalıdır. Hər şeyi beynə yükləməyə mənası yoxdur, deyirsən. Beynin də bir, türklər kapasite deyirlər, beynin də bir tutumu var. Tutumu var, hə. Beynin də bir gücü var. Onu çox yükləyəndə, zorlayanda, necə ki, işlətdiyimiz bilgisayarlarda, qurğularda problemlər olur, çox yüklənən vaxtı. İnsan beyni də elədir. Razıyam. Biz ümumiyyətlə insanın, bu arada qəhvəmiz hazırdır, bir çox üçün qəhvəmi gecikdirdiyim, söhbət o qədər maraqlı idi. Mən başdan gərəkdən... Lap yerinə düşdü bu. İqbal bəy, bax bu qurğulardan danışırıq və o dediyiniz tutum məsələsindən danışırıq. Məsələn, ümumiyyətlə bu şeylə mən də razıyam ki, bəzən biz, ümumiyyətlə əlimizdəki olan qurğunu biz çox az tanıyırıq. Məsələn, beynin quruluşu, o necə çalışır, hansı tərəfləri var, bu necə çalışır. Məsələn, neurolingvistika, yəni neuroscience ya da neurobilim, elm dediyimiz bir sahə var. Tibbin çox böyük bir sahədir. Məsələn, biz bunu o qədər sanki qavramırıq. Əslində, bizim əsas qurğumuz, bizi əslində yönləndirən başımızdır. Dolayısıyla beynimizdir. Biz beynimizin işləmə prinsiplərini daha yaxşı öyrənməliyik. Məsələn, Azərbaycanda neuroscience o qədər inkişaf eləmir, çox təəssüf ki. Mən çox istəyərəm ki, bununla bağlı hətta bir institut qurulsun, ümumiyyətlə beynin işləmə mexanizmi necə çalışır, insanlar öz beynini necə yönləndirə bilərlər və bununla bağlı məncə çalışmaq lazımdır. Bu, dərin bir elmdir. İndiki dövrdə deyək ki, heç inkişaf etmiş ölkələrin özündə də o qədər bu sahə araşdırılmıyor. Belə bir ilk yaşayaq sizlə. Gəlin biz ikimiz qolumuzu çırmayaq, onsuz da ikimiz də bir film çəkmək istəyirik. Gəlin sizlə birlikdə bir dənə neurobilimin önəmi ilə bağlı burada izləyicilərimizin qabağını söz verək. Sonra da elmi kütləvi film. Hə, elmi kütləvi film. Bu nədir? Niyə lazımdır topluma? Belə bir dənə film üstündə işləyək. Mən üçün də maraqlıdır. Bax, hal-hazırda ağlıma gəldi. Belə bir şey planlamırdım. Mən elmi kütləvi filmlər sırf işləmək üçün bizə motivasiya olsun. Çünkü verili şefirə gedirik. Sonra da hamı bizdən soruşacaq, film söz vermişdiniz. Nə oldu? Məcbur eləməliyik. Olsun. Gəlin bunu daha... Və ən azından öz bilgilərimizi artırmış olacaq o sahəyə girişəndə. Əla olar. Mənə bəzən sual verirlər ki, hərdən məqamlar olur. Tarixdən söhbət düşür, deyirəm, filan tarix. Ya deyək ki, fizikadan söhbət deyirəm belə. Mən də siz haram bitirmişsiniz? Deyirəm, Bir Sənət Universitetini. Deyirəm, rejissoram mən.
Ağla, hə, hə. Ağladan başa düşür nə demək istədim. Deyirəm ki, mən bunların hamısını gecə-gündüz oturub oxumuram. Biz müxtəlif mövzularda müxtəlif insanlar haqqında filmlər çəkirik, müxtəlif janrlarda filmlər çəkirik. Və öyrənirik. Və filmi çəkən, o istehsalatda olan vaxtı biz öyrənirik və daim öyrənirik. Bir də İqbal bəy, son sual onun belə olsun da, kinodan girmişkən. Ümumiyyətlə, kino hər bir xalqın yönləndirmə dilidir da məncə. Hər bir, belə deyək də, güclü sivilizasiyaların özünə məxsus filmləri var. Azərbaycanın kinosu, yəni Azərbaycan kino dili sizcə varmı? Kinonun tərifini ən yaxşı Nəriman Nərmanov vermişdi. Deyir ki, kino geridə qalmış insanlar üçün ən yaxşı ünsiyyət vasitəsidir. Deyir, yazırıq, başa düşmürlər. Oynayırıq, tamaşa göstərir, başa düşmürlər, deyir. Gəldi, kinoya baxırlar, ağlayırlar, gülürlər, sevinirlər, kədərlənirlər. Oo. Vizual sənət, audio-vizual sənət. Bu, yəni, dediyizdən ben bunu çıxartdım ki, kino əslində kütləni yönləndirmək üçün ən ciddi bir işdir. Xoş gəlmişdiniz, xoş gördük, xoş danışdıq. Təşəkkür edirəm bir daha. Və çox xoş oldu. Və minnətdaram ekibimizin adından. Çox sağ olun, mən də sizə minnətdaram ki, məni şəhərin gündəlik qayğılı həyatından ayırıb bir an özümə qaytardınız. Təşəkkür edirəm. Sağ olun. Görüşək.